Salam dəyərli müəllimlər, biz Time Test Bankından sınaqlara baxırıq. Birinci cümlədə biz verilən cümləni, yəni situasiyanı məntiqi cəhətdən düzgün tamamlamalıyıq. Bu cümlə situasiyadır. Birinci cümlədə deyir ki, it would be great if people who had lost their sight could be again. Görməyən bir insanı yenidən görməsi möhtəşəm deyilmi? This is already happening for some blind people. And burada deyir ki, bu artıq bəzi kör insanlar üçün baş verib. Bəzi kör insanlar üçün artıq olub. A small device it is put in the back part of a blind person's eye. Balaca bir cihaz kör insanın gözünün arxa hissəsinə qoyulur. There is a special sunglasses is a camera which transmits image to the device. Burada deyir, kör gözünün qara hissəsinə, deməli, kiçik bir cihaz qoyulur körün gözünün. Sonra deyir ki, həmin görüntülər cihaza ötürən kamerayla xüsusi gün eynəyi taxırlar. Sonra xüsusi kameralı göz eynəyini taxırlar, hansı ki, cihaza həmin o görüntüləri ötürür. Və biz burada cümləni tamamlamalıyıq ki, burada nə qoymalıyıq? Burada əlbəttə ki, düzgün variant kimi bir də B-ni götürəcəyik. Çünki deyir ki, B variantında deyir ki, kör olan hər bir kəs yeni təzə eynəklərlə görmə qabiliyyətini yeniləyə bilər. Yəni, görmə qabiliyyətini yenidən bərpa edə bilər. Demək, düzgün variantımız bizim olur B variantı. A variantı yanlışdır. Çünki deyir, bu elektron cihaz kömək edə bilməz. C variantında deyir ki, genetikasını bu müalicə edə bilir. Əməliyyatdan sonra, orada əməliyyat sözü ümumiyyətlə yoxdur. Çıxardırıq, burada hardly help deyir, yəni kömək edə bilməz. D variantında deyir, bu metodun sayəsində əməliyyatdan sonra, əməliyyatın daha doğrusu olunan bütün insanlara da bu qarşısını almaq üçün bir mümkün bir yoldur, tərzdir. Bu yeni üsul sayəsində ki, insanların əməliyyatdan qarşısını almağını mümkündür. Bu da yanlışdır, çünki orada elə bir cümlə yoxdur. Y variantında da deyir ki, tibb alimləri körlüğa qarşı peyvənd tapmağa yaxınlaşıblar. Y variantı da səhvdir, orada elə bir cümlə yoxdur. İkinci suala baxırıq. İkinci sualda komposit mürəkkəbdir. Mürəkkəb cümlə deyəndə biz orada tabelində tabesi də nəzərdə tuturuq. Burada mürəkkəb biz sadəyə çevirməliyik və sadəyə çevirəndə cümləni əvvəlcə nə edirik? Cümlənin budaq hissəsinə baxırıq. Budaq da bağlayıcı olan hissədir. Reduction edirik cümləni. Və bağlayıcı olan hissə bizim ixtisar edəcəyimiz hissədir. Burada hinə atırıq. Hinə atdıq. Deməli, verbal formasına çevirəcəyik. Sadəyə çevirəndə, reduction edəndə, reduce edəndə biz cümləni sadə cümləyə çeviririk. Orada verbal formasına çeviririk və budaq cümlədə olan hissə bitmişdə olduğuna görə biz verbalı bitmiş formada da verəcəyik. B variantında məsələn sadədir, working çıxartdıq. C variantında having been worked məhsulda verib, burada cümlə məhsuldadır. D variantında deyir, before working really hard, amma before niyə olsun ki? Çünki bu hissə axı bitibsə, ona görə before ola bilməz. Complete hissəsi, yəni sonra olan hissədir, amma had worked isə əvvəl baş verəndir. Ona görə before working-dən verə bilmərik. Y variantında da after-dən sonra heç vaxt idinə olan söz yox, ing-li söz gəlməlidir. Verbal formada olmalıdır. Deməli, düzgün variantımız olur A variantı. Having worked, because of its chivalry, having worked really hard. Kevin
completed his bachelor's degree. Burada budaq cümlə hərəkət baş verib bitib, keçmiş bitmişdədir. Hərəkət baş verib bitmiş olduğundan, burada bitmişdə olduğuna görə biz verbal-də elə bitmiş formada verdik. Düzgün variantımız oldu. A variantı. Bağlayıcıdan sonraki hərəkət çünki bitib. Ona görə bu hissəni biz verbal-a saldıq. Üçüncü cümləyə baxırıq. Üçüncü suala baxırıq daha doğrusu. Burada da cümlədə sözləri düzgün formada qoymalıyıq. Üçdə. Üçdə inversiyadır. Özü də inkar inversiyadır. Çünki hansı cümləyə baxırsan, görürsən ki, cümlə kimi quranda tam mənasız bir cümlə alınır. Ona görə biz burada düzgün variant kimi götürəcəyik D variantını. Deməli, D variantında olacaq birinci beş gələcək. Not until. Not until. Sonra 4, 1, not until 1, much. Sonra 4, later. Sonra gələcək, did he. Sonda 3 olacaq, find it. Deməli, baxırıq cümlə inversiya formu, inversiyadır, inkar inversiya yaradır, not until much later bu inkar inversiya yaradır, ona görə did he-dən əvvələ keçib. Sadəcə inversiya olan cümlədə köməkçi fiil mübtədadan əvvələ keçə bilər. Not until much later-dən sonra köməkçi fiil, sonra mübtədə, sonra xəbər gəlib, yəni inkar inversiya yaranıb burada. Burada dördüncü suala baxırıq. Dördüncü sualda düzgün sinonimlər cütlüyünü tapmalıyıq. Brave cəsurdur. Sonra gallant cəsurdur. 1-də 5 götürülür. 2-də də 4 götürəcək. Çünki 2-də də frigid soyuqdur. Freezing də dondurucu olur. 2-də də 2 ilə də 4. Burada peril çıxır. Çünki təhlükə deməkdir. 5-ci sualda düzgün definitionları tapmalıyıq burada. Şirik qışqırmaqdır. Deyir ki, qız meyti tapanda qışqırdı. Sonra ikidə sinistə qorxuludur. Dul qadını aldatmaq üçün edilən qorxulu planın üstü açıldı. Sonra üçdə unikaldır. İxtiraçı texnologiyada unikal metodlar kəşf etdi. Dörddə Helenin biganəliyi, ev işlərinə biganəliyi anasını narahat edirdi. Deməli, 5-də götürəcəyik Y variantını. İndi bir-bir uyğunlaşdıraq, niyə Y-di. 1-də şirik qışqırmaqdır, beyni götürür, scream çığırmaq. 2-də sinistə qorxuludur, təhlükəli. 2-də götürülür C variantı, wicked. Wicked qorxunç deməkdir də, qorxunç. 3-də unikaldır, yəni oxşarı olmayan, having no unlike-dir. D variantıdır. 4-də indifference laqeydlidir, vicanəlik. 4-də də götürür. 4-də də götürüləcək A variantı, lack of interest. Altıncı testdə məntiqə cəhətdən yenə düzgün cümlə tamamlamalıyıq. 2016-cı ildə qədim qəbilə dili olan Bodilini sonuncu danışanı, sonuncu natiqi, the last speaker. Bodilinin sonuncu danışanı Hindistan sahillərində, Andaman adalarında vəfat edərək, ən qədim mədəniyyətlərindən biri ilə 65 min illik əlaqəsini kəsir. Və bu
Neolitdən əvvəlki dövrlərdən bəri danışılan bu dilinin mükəmməl bilən sonuncu yerlisi, yerli idi də həmin bu adam. Dilin tədqiqatçıları tərəfindən öyrənilməsi və qeydə alınmasına baxmayaraq, Bao həyatının son 10 ilini bu dildə danışan yeganə bir insan oldu. İndi biz burada düzgün cümləni tapmalıyıq. 6-da. Burada düzgün cümlə kimi 6-da biz götürəcəyik B variantını. Çünki B-də deyir ki, heç kimlə ana dilində danışa bilmirdi. O heç kimlə, ona görə də heç kimlə ana dilində danışa bilmirdi. Çünki 10 il bu dildə yeganə danışan adam kimi öz həyatını sürürdü. Ona görə heç kimlə ana dilində danışa bilmirdi. Düzgün variant kimi ona görə biz beyni götürürük. A-da deyir ünsiyyətçilik idi, orada yenə bir şey yoxdur. Məsələn, C-də deyir sakit idi. D-də deyir ki, tək qalmağa, insanlara qarşı laqeydliyi onu tək qalmağa məcbur elədi. Orada elə bir şey yoxdur. Y-də də deyir ki, hamı tərəfindən qəbul edilirdi. Hekayələr demək olar ki, orada da elə bir şey verilməyib. Ona görə düzgün variant kimi B variantını götürürük. Deməli, heç kimlə ana dilində ona görə deyir, o heç kimlə ana dilində danışa bilmirdi. Çünki dil tədqiqatçıları tərəfindən öyrənilməsinə, qeyd alınmasına baxmayaraq, Bao həyatının son 10 ilini bu dildə danışan yeganə bir insan olmuşdu. Buna görə də heç kimlə ana dilində danışa bilmirdi. Həm də bu dilin sonuncu natiqi idi bu. Sonra burada 7-ci suala baxırıq. 7-ci sualda düzgün cümlələri tamamlamalıyıq verilən sözlərlə. One of the verilib. One of the olanda sadə cümləcik xəbər tək olur, mürəkkəb cümləcik xəbər cəm olacaq və görürük burada cümlədə birdə B variantını qoyacaq biz burada. Birdə B-ni götürürük, çünki cəm olacaq burada. Sadədə dedik xəbər tək, amma mürəkkəbdə cəm olur. Biz burada götürəcəyik B variantını, bir də B-ni götürürüksə, baxırıq, digər variantları hamısı çıxılmalıdır. Çünki bir dənə B variantı olan C variantıdır. İkidə, the only one of the people, the only, yalnız, yəni tək, yalnız, yeganə, tək xəbər olur. Only one of-dan sonra insandır, canlı varlıqdır. Birinci cümlədə canlı varlıq olduğuna görə biz orada who-dunu götürdük. Do-da, çünki orada mürəkkəbdə xəbər cəm olur, ona görə who-du götürdük. İkidə də C-ni götürdük ona görə ki, çünki orada the only one of-da xəbər təkdə olmalıdır, ona görə who does, həm də people canlı varlıq olduğuna görə who does verdik orada. İkidə oldu C. Üçdə, üçüncü cümlədə government hökumətdir. Hökumət təkdə də xəbər olur, cəmdə də olur və təkdə işləyirsə, deməli cansız varlıqlardan danışılır. Which də cansız varlıqlarla işləndiyinə görə 3 də olur D. 3 də D-ni verdik. 4-də də hökumət burada xəbər görür cəmdədir. Deməli xəbər cəmdə veribsə, deməli canlı varlıqlara aiddir. Ona görə 4-də D-ni 4-də də A-nı verəcək. A-da da who have gathered at the conference. Düzgün variantımız onda olacaq. C variantı. Doğrudan deyil C-ymiş. 8-ci suala baxırıq. 8-ci sualda biz burada transformation çevrilmədir. Düzgün çevrilməni tapacaq burada. Düzgün cümlə çevrilməsini. O işdən qayıtdı və hiss etdi ki, qapı açıqdır. Ön qapının açıq olduğunu gördü. Və ön qapının açıq olduğunu gördü və burada biz nə edəcəyik? A variantında deyir ki, işə getməzdən, qayıtmazdan əvvəl yanlışdır. Burada qayıtmazdan əvvəl deyir, o işdən qayıtdı və gördü ki, ön qapı açıqdır. B variantında deyir, İşdən qaydanda o gördü ki, qapı açıqdır. Deməli, düzgün variantımız B-dir. Burada open and end kimi tərcüm olunur. 8-də düzgün variant kimi götürürük B variantını. C variantında despite-də baxmələqdir, qarşılaşdırmadır. Bu bizə lazımdır. D variantında onto sayəsindədir. Bu da bizə lazımdır. E variantında isə məhçulda B plus fail sifəti ki, məhçulda götürülür. Burada da məhçula ehtiyacı yoxdur.
Ona görə düzgün variant kimi 8-də götürdüyü B-ni. 9-cu suala baxırıq. Düzgün cümlə ifadələrlə cümləni tamamlayaq. I think you should. Burada old jeans deyirsə, deməli siz deyir. Burada nə deyir? Mən düşünürəm ki, siz köhnə cinsləri atmalısınız da. Atmaq 9-da götürəcək A variantı get rid of o da çünki get rid of burada bir dənə A variantında birinci verilib. Get rid of. Mən fikirləşirəm ki, siz köhnə cinsi atmalısınız. Bir də götürdük get rid of. Sonra 2-də deyir mən yorğunam, mənim zənnimcə mən tez yatmağa gedəcəm, getməliyəm. Onda olur have an early night. Sonra 3-də isə o çox pul xərcləyir, deməli got into a mess, into a mess olacaq, yəni pis vəziyyətə düşmək deməkdir. Pis vəziyyət, mənə görə deyir narahat olma. Burada deməli olacaq with his credit and payment, yəni burada get into a mess olacaq da, daha doğrusu pis vəziyyətdə düşmək kimi tərcümə olunur bu. Yəni pulu çox xərclədiyinə görə o pis vəziyyətə düşüb. Kredit ödəmələr sayəsində. Düzgün variantımız olur A variantı. Onuncu suala baxırıq. Onuncu sualda düzgün cümləni yenə məna tapacaq cümləyə. Deyir, bir dəfə dostum soruşdu ki, evet, dostlarımdan biri bir gün məndən ona evindəki bəzi otaqları rəngləməyimi xahiş edir və mən də deməli, otaqları rəngləməyə kömək edirəm və mən nərdivanın başında dayanıb deyir, bir divarı rəngləyirəm. Nədənsə deyir, bir anda nərdivan olduğunu unuturam və kənara çəkilirəm. Ayağımı deyir, qoyduğum yerdən havaya yəni varıram. Və təbii ki, deyir, bu vaxt öz müvazinətimi itirirəm və nərdivandan yıxılıram. Bütün xalça da boyaya batır. Və dostum deyir, yəni rəfiqəm daha çox mənim üçün narahat olur. Yəni mənə görə çox narahat olur. Lakin sonda o yeni xalça almalı olur və bunu boyamaq üçün mütəxəssis çağırmalı olur. İndi düzgün variantı seçəcəyik burada. Düzgün variant kimi götürəcəyik deyə variantı. Çünki bu iki dənə şey buna lazım olur. Bir yeni xalça almaq, bir də ki bunu boyamaq üçün bir mütəxəssis çağırmaq, peşəkar yəni çağırmaq. Ona görə iki peşəkar çağırmağa görə, yəni həm Stevenin qəzası nəticəsində iki ayrı bir şey çağırmalı olur. Bunda biri yeni xalça almaq olur. İki şeyə görə pul ödəməli olur. Biri xalçaya görə, biri də ki peşəkar bir insanı çağırmağa görə ki divarı rəngləsin. Düzgün variantımız ona görə götürürük. Onda D variantı. Birinci sualda dialoqa uyğun düzgün cümləni tapmalıyıq. Burada deyir, estate agent, əmlak agenti gedir. Əmlak agenti mənə zəng vurdu və sonra deyir ki, biz gecikmişik, kimsə gəlib, bir saat əvvəl müqavilə imzalayıb. Həqiqətən məyus edicidir. Deməli, burada nəyə qoya bilərik? Burada B variantını qoyacaq, cavabı qoyaq, sonra baxaq. Burada söhbət puldan gedmir. Yəni, maddi cəhətdən demir. Sadəcə deyir ki, mənə zəng etdi əmlak agenti və dedi ki, deyirsən daha sonra nə? Tomla Bekinin arasında olan dialogda sadəcə deyir, bizi gecikmişik, gecikdik, bir saat əvvəl kimsə gəldi, müqavilə bağladı. Beki deyir ki, bu həqiqətən məyus edicidir. Məsələn, adı deyir ki, bizim mənzil almağa imkanımız yoxdur, burada belə bir şey yoxdur. Beydə deyir, biz əldə edə bilmədik, yəni ala bilmədik. Sonra C-də deyir ki, şərtlər bizə uyğun deyil. Bu səhvdir. Sonra D-də deyir ki, başqa bir şəxs yenisini təklif edir. Başqa bir şəxs yeni birisini təklif edir. Burada da elə bir şey yoxdur. E-də deyir ki, kreditlə bağlı bank müdürü ilə danışmalıyam.
Düzgün variantımız olur B. Çünki burada deyir ki, bir saat əvvəl müqavilə imzalanıb, yəni biz gecikmişiksə, biz onu ala bilmədik də, we didn't get it. Keçdik 12-ci suala. 12-ci sualda da düzgün antonimlər cütlüyünü qara hərflə verilmiş antonimlər, düzgün antonimləri uyğunlaşdırmalıyıq. Və burada düzgün antonimlərin hansı variantda verilmişdir? Qalın yazılmış. Baxaq burada. Bir də quiet sakitdir. 12-də deməli götürürük Y variantı. Noise olacaq çünki birinci. Quiet, sakit, noisy, səsli küylü, awake. 2-də take a nap mürgüləməkdir. Olacaq awake. Oyandı. 3-də annoying de zəhlə tökəndə olacaq. Düzgün variant kimi welcoming. Deməli 12-də oldu Y variantı. 13-cü suala baxırıq. 13-cü sualda düzgün yenə də uyğun olan sözləri qoymalı nöqtələrin yerinə. Yanğın zirzəmi, basement zirzəmidir. Yanğın zirzəmidə baş verdi. Break out olacaq bir də. Break out. 2-də və cəld yayıldı deyir. Sonra 2-də deyir robə oğrudur. 2-də olacaq break into oğru evə girdi. 3-də bus broke, avtobus. Burada da olacaq broke down. Bu da olacaq onda xarab olmaq deməkdir. Broke down xarab oldu şose yolda. Avtobus. Bu da olacaq broke out. Düzgün variant kimi 13-də götürəcəyik A variantına. Deməli bir də götürdük break out. Bir də oldu break out. Bir də C. 2-də götürdük broke into evə girmək. 2-də oldu B. 3-də də broke down, o da qırılma, xarab etmək A variantı. 13-də götürdük A variantını. 14-cü suala baxırıq. Burada düzgün qara hərflə verilmiş uyğun sözləri tapırıq. Enormous nəhəngdir. 14-də götürəcəyik. Bir də enormous-də bir də C. Ölçüsünə görə böyük olmaq. Nəhəng. Demə bir də götürürük. Enormous-ə C-ni. Y variantı olacaq. Bir də C. 2-də çünki obtain əldə etməyə nail olmaqdır. O B-dir. 3-də də to be imagined. Fiction bu da uydurmaqdır. Düzgün variant olur 3-də də A. Onda olur düzgün variantımız 14-də Y variantı. 15-ci suala baxırıq. 15-ci sualda subjective moddur. Subjective modda burada olacaq sadəcə zət. Sonra gələcək mübtəda be infinitive. Məsələn, A-da sözünü verib çıxardırıq. B-də obyekt verib. Zətdən sonra səhvdir. Məsələn, D-də zemto verib yanlışdır. Y-də yenə C bir-birinə uyğundur. Sadəcə B infinitiv olacaq deyə. Məsələn, Y-də gives verib. Bu yanlışdır. Amma B-də Z-dən sonra be quiet, bir də she give. Yəni be infinitiv gəlməlidir. Z-dən sonra mübtəda, sonra be infinitiv. Ona görə düzgün variant kimi götürürük C variantını 15-də. 16-cı suala baxırıq. 16-cı sualda düzgün dialoq qurmalıyıq. 16-cı sualda düzgün dialoqu tapırıq. Yəni düzgün formada qurmalıyıq dialoqu. 16-cı sualda dialoqumuz 3-dən başlayacaq. Hi. Do you recognize me? Salam, deyirsiniz, məni tanıdınız. Burada 3-dən başlayacaq. 2 ardıcın gəlməlidir. Təəssüflər, deyir, mənim bu sizin kim olmağınıza aid heç bir fikrim yoxdur. Deməli, burada da A variantı düzgədir. Bir də deyir, it is Tim. Blackstreet'dən Tim'dir. Sonra 5-də deyir ki, Blackstreet, I haven't got a clue what that is. Onun nə olduğunu deyir, mən tam anlaya bilmədim. 4-də
Blackstreet, you must remember, siz Blackstreet-i deyir, xatırlamalısınız. 6-da isə we worked in Blackstreet one summer together. Biz birlikdə Blackstreet-də işləmişdik. Deməli, düzgün variantımız 16-da olur. A variantı. 17-ci suala baxırıq. 17-ci sualda düzgün cümləni tapırıq. Necə tapırıq? Burada deyir, bütün cümlələr passivdədir, amma siz deyir, olmayanları seçin. Yəni, hansı ki, məhsulda deyir, həmin cümlələr except, yəni olmayanı götürəcək də başqa. Bir məhsuldur, bizə də məhsul olmayanları deyir, biri çıxardırıq. She was suggested a new place to live in, yeah. Çünki burada iki obyekt var, she, bir də a new place. Və indirect object kimə sualına cavab verir? She burada bizim indirectimizdir. A new place isə bizim directimizdir. Direct isə, direct objectdə passiv olur, kimi sualına cavab verir. Deməli, bu cümlə əgər direct object kimə sualına cavab verirsə, burada biz passivi yarada bilmərik. Ona görə cümlə a new place ilə başlasaydı, a new place to live in was suggested. O suggested, o zaman biz direct object cümlənin əvvəlində verib bunu passive voice-a sala bilərdik. Ona görə biri çıxardırıq. 2-də it was that she was a spy. Bu impersonal passive-dir, şəxssizdir. Deyilir ki, kimi tərcümə olunur, şəxssiz mübtədalar itlə başlayır, impersonal passive-dir. 2 doğrudur. 2 doğrudur. 3-də this dish is broken. Broken deyir, bu boş diş qab-qacaq qırılıb, qırıqdır və lazımsızdır. Broken burada əlamət kimi gedir. Fiil kimi götürmürük, fiil sifət kimi götürmürük. Ona görə 3-də yanlışdır. 4-də I was being listened to by him. Bu məhçuldadır 4. Listen özü sözünlə işlənən feillər məhçula düşəndə də həmişə sözünün yanında işlənir, həm də by sözünü də verib burada. Və by ilə də atdığımız obyekti gətiririk. Deməli, bizdə yanlış olan burada 1, bir də 3-dür. O da Y variantı. 17-də götürdük Y variantını. 18-ci suala baxırıq, düzgün ideal cümlələrini tapmalıyıq. How ilə hardly işlənməz, çünki negativ sözdür, hardly, ona görə biri çıxardırıq. Amma how hard olsaydı götürərdik. 2-də she's feeling, hərəkətli fiildə carefully ilə olar, 2 doğrudur. 3-də is speaking, hərəkətli fiildə freely zərf işlənə bilər, doğrudur. 3-də regarded doğrudur. Hərəkətlidir. Ona görə highly ilə burada highly mücərrəd mənada yüksək mücərrəd anlayışları bildirəndə işlənir də. Yüksək səviyyədə 3 deməli 4 doğrudur. 5 isə yanlışdır. Çünki are travelling hərəkətli fildir. Bizi nicely-ə verə bilmərik. Nicely olsaydı düz götürülərdi. Deməli düzgün variantımız olur 18-ə A variantı 2 3 4. 19-cu suala baxırıq. 19-cu sualda burada həm elə bir cümlə seçməliyik ki, içində gerund olsun, fiil sifət olsun, infinitiv olsun. Məsələn, A variantı walking verib. Burada görürük ki, nə yoxdur. Məsələn, gerund burada həm gerund, həm fiil sifət, axı həm infinitiv olmalıdır. Məsələn, infinitiv yoxdur, verbulun biri yoxdur. Ona görə A-nı çıxardırıq. A-nı çıxartdıq. B variantında ümumiyyətlə, burada da yoxdur. Həm məstər, həm də ikidən verbal olmalıdır. C variantında running and laughing. Burada gerund var, amma məsələn, məstər yoxdur. Fiil sifət yoxdur. Deyəndə çıxartdıq. Y variantında cümlə yarımçıqdır. Məsələn, burada məstər yoxdur Y variantında. Cümlə həm də yarımçıqdır. Ona görə Y-ni çıxardırıq. Tərcümə tam alınmır. D variantı doğrudur. Çünki orada sitting by the fire özündən sonra virgüldən ayrılanda mübtədə xəbər gələndə götürülür fiil sifət 1. Və digər tərəfdə to be quiet. Burada götürülüb məstər. Digər tərəfdə keep on, kept on isə bu da bu sözündən sonra ayıncılı söz gəlib, bu hissədə gerunddur. Deməli, düzgün variantımız deyidir. 20-ci suala baxırıq. 20-ci sualda düzgün saylar olan cümləni tapmalıyıq. A quote of the stories doğrudur. Öz a quote-dən sonra həmişə isim cəmdədirsə, xəbər cəm olur. Bir doğrudur. Bir doğrudur. 2-də students, a second chance doğrudur. A second-dən sonra
Second saniyə mənasında da işlənir. Deməli, 2 də doğrudur. 3-də S of birləşməsində heç vaxt determine işləmir. Qeyri-müəyyənliyi bildirir. Yüzlərlə evlər doğrudur 3. Amma dəqiq sayı göstərəndə determinədən istifadə olunur. Və, əgər rəqəm gəlirsə, dəqiq sayı göstərir. Şagirdlərin 200-ü deməkdir. Seçim verir. Doğrudur. Deməli, hamısı doğrusa, olu götürəcək. 21-ci sualda biz düzgün variantı tapmalıyıq burada. Yəni, atalar sözünə uyğun məna tapmalıyıq. The idea that a small amount of knowledge can mislead people into thinking that they are more expert than they are really are, which can lead to mistake being made. Məzmun belədir ki, az bilik bazası insanları düşünməyə vadar olan insanları çaşdıra bilər. Hansı ki, hər şeydən güya elə düşünürlər ki, ekspertdir. İnsanlar elə düşünürlər ki, ekspertlər hər şeydən başlar çıxır, amma bu da insanları səhv etməyə vadar edə bilər. Ona görə düzgün variant kimi bu mənaya uyğun B variantıdır. B variantında deyir ki, a little knowledge is a dangerous thing. Az bilik təhlükəli şeydir. Düzgün variant B-dir. Mənasına uyğun, daha doğrusu B-dir. Məsələn, A-da beşikdən qəbrə qədər öyrən, B-də, D-də bilik gücdür, heç vaxt öyrənmək gec deyil, mənaları var. Məsələn, 21-ci suala baxırıq. Burada atalar sözünə uyğun məna tapmalıyıq. The idea that a small amount of knowledge can mislead people into thinking that they are more expert than they are really are, which can lead to mistakes being made. Burada deyir ki, az bilik bazası olmaq insanları çaşdıra bilər, hansı ki, insanlar elə düşünər ki, onlar ekspertdirlər, hər şeydən başları çıxır, amma bu da insanları səhv etməyə səbəb ola bilər, səhv etməyə səbəb ola bilər. Ona görə düzgün variantımız B variantıdır. And little knowledge is a dangerous thing. Balaca bilik, yəni kiçik bir bilik, az bilik təhlükəli şeydir. A variantında deyir, beşikdən qəbrə qədər öyrən, sonra C-də heç vaxt öyrənmək gec deyil, məsələn, bilik güc qüvvədir və s. Düzgün variantımız B variantı olur. 22-ci suala baxırıq. Complex model expressing mənalarına görə tapmalı. Criticism tənqiddir, suggestion təklifdir. Local assumption isə bu fərziyyədir. İndi burada uyğunlaşdıraq. Məsələn, burada 22-də götürəcək düzgün variant kimi birdə tənqidə götürə bilərək beyni. You should have at least helped me. Ən azından deyir mənə, at least ən azından deməkdir. Ən azından deyir mənə, kömək edə bilərdin sən. Ən azından kömək edə bilərdin. Deməli, birə beyni götürürük. Birə bir götürürüksə, burada 22-də düzgün variantımız C variantı deyirəm. Birdə olur B. Sonra 2-də təklifdir, 2-yə yeni götürəcək, konsult məsləhətdir, yəni gərək, deyir, o ona hüquqşünasa məsləhət verdi. Burada təklifdir də, məsləhət verə bilərdi, 2-də y, 3-də götürəcək, assumption-da fərziyyədir, 3-də də c-dir, dünən işdə o ola bilməz. Fərziyə edirsək, yəni dünən ola bilməzdi o işdə olsun. 3-də də C-dir. Qaldı yerdəkilərə baxaq. Məsələn, B variantında you should yox, B-də ən azından deyir də, burada bir də beyni götürmüşdük biz. Tənqid idi, narazılıq idi. Bunu dedik. Sonra yeni götürür, C-ni götürür, D qaldı. D-də deyir, he ought to have seen a doctor earlier. O daha erkən həkimi gərək görərdi. D-də məsləhətdir. Sonra A-da, he might have forgotten to call us. O zəng etməyi unudub. Burada isə təxmini bildirir, supposition-ı bildirir, yəni gümanı bildirir. Bizə lazım idi 1, B, 2, Y, 3, C. Məna baxımdan bunlar düz idi. 23-cü suala baxırıq. Burada düzgün yiyəlikdə olan sözləri tapmalıyıq. Ümumiyyətlə,
Əgər canlıdan nəsə alırıqsa, ölməmiş bir şeydən nəsə alırıqsa, o apostrof s ilə olur, amma canlı olanda apostrofsuz olur. Burada bir də deyir ki, what does fur look like? Nə qoyacaq? 1-ə götürəcəyik burada. 23-də götürəcəyik. Bir də anı. Çünki A-da fox, burada fox fur necə gedir? Yəni, nə cürdür? Materialını soruşur burada. Materialı necədir? Tülkü dərisi materialı necədir? Materialı soruşduğuna görə söz birləşməsi kimi biz bunu götürürük fox fur. Və digərlərində isə apostrof s-lə götürəcəyik. Yəni, canlı ölməmiş kimi təsvir eləyirik bunu. Ölməmiş kimi təsvir eləyəndə apostrof s-lə veriyox. Yəni, ölməmiş kimi 2, B-də də, C-də də, D-də də, fox's tail, a red fox's eyes kimi götürəcəyik. Yəni, burada ölməmiş kimi təsvir eləyirik, xəz kimi təsvir eləyirik, canlı təsvir eləyirik. Yəni, onun yundan uzun olmağını, ipək olmağını, onun gözlərini və təsvir etdiyimizə görə, heyvanı təsvir etdiyimizə görə canlı kimi təsvir edirik. Ona görə bunu ölməmiş kimi təsvir edirik sanki. Ona görə burada apostrof s-lə götürür. B-də də, C-də də, D-də də. 23-də ona görə götürürük biz burada A variantını. Canlı kimi təsəvvür elədiyimizə görə ölməmiş kimi götürdük, xəz kimi götürdük və ona görə apostrof s-nə verdik. 24-cü sualda düzgün subject clause tapırıq, mübtəda budaq cümləsi. Və burada mübtəda budaq cümləsi çox asandı tapmaq. Biz is certain-dən qabaq gördük ki, cümlə mübtədası yoxdur. Bu xəbərdir bu hissə. Ona görə biz bağlayıcı olan hissəni bütöv cümlə mübtədası götürürük. Was he has been informed about the news. Bu cümlə bu hissə bütöv götürür cümlə mübtədası. Ona görə bu adlanır mübtəda budaq cümləsi. İkinci cümləyə baxırıq. İkinci cümlədə də həmçinin baxıram ki, is clear. Burada özündən qabaq mübtəda yoxdur, izdən qabaq mübtəda yoxdur. Ona görə mən izdən bu tərəfə olan budaq cümləni bütöv götürürəm cümlənin mübtədası bağlayıcı hissəni. Why she made up her mind? Bu oldu cümlənin mübtədası. Ona görə bunu da dalandırdıq mübtəda budaq cümləsi. İndi üçüncü cümləyə baxırıq. Üçüncü cümlədə də həmçinin. Baxırıq, is a mystery-dən qabaq görün orada cümlədə mübtəda görürsüz? Yox, mübtəda görmürsənsə, deməli, o hissə cümlənin adlanır budaq hissəsi və budaq cümlə bütöv götürülür cümlə mübtədası. How the castle was built hissə bizim olur cümlənin mübtədası və boşluğu doldurur. Həmin boşluğu bütöv doldurur, olur cümlənin mübtədası. Sonra 4-cü cümləyə baxırıq. 4-cü cümlədə, demək, 1-2-3 oldu mübtəda budaq cümləsi. 1, 2, 3, onda cümləni, mübtəda, budaq cümləsi. Ona görə deyə variantı düzdür. Burada yaxşı, bəs 4-cü cümlə nədir? 4-cü cümlə, əgər to be plus bağlayıcı gəlirsə, adlanır xəbər, budaq cümləsi. Həm də budaq cümlələrdə mütləq ki, mübtəda iki xəbər olmalıdır. Düzgün variantımız oldu 1, 2, 3 və 4-cü cümlədə oldu bizim xəbər, budaq cümləmiz. 25-ci suala baxırıq. Person qozətivə baxırıq. İndiki icbara 25-də bir səhvdir. Çünki qoddan sonra cansız gələndə tulsuz infinitiv olmalıdır. Biri çıxardırıq. 2-də always gets Rebecca canlı obyekt olanda getdən sonra to qəbul edir. 2 doğrudur. Makes me complex object öyrəmişik ki, make fail məcbur etmək mənasında özündən sonra obyekt, sonra tulsuz fail gəlir. Deməli, doğrudur, 2-3 doğrudur, B variantı. 4 səhvdir, niyə? Çünki əgər made məhsula düşürsə, özündən sonra mütləq to qəbul etməlidir. I was made to do homework olmalıydı. Keçdi 26-cı suala. 26-cı sualda səhv variantları, sifətləri tapmalıyıq. Very tiny. Çox balaca. Tiny özü balacadır deyə dərəcəyə düşmür. Ona görə very tiny sözü səhvdir burada. Bir də almost dead səhvdir. Çünki o az qala ölü kimi biz deyə bilmərik. Ona görə 2 də səhvdir. Bizə də 2-3 lazımdır səhv. Fairly true isə tamamilə doğru. Absolutely alive isə tamamilə sağlam kimi tərcüm olunur. Hər iki variant doğrudur. Amma very tiny almost dead səhvdir. Və very tiny dərəcəyə düşmür. Very small olsaydı düz götürərdik.
Sumonun ən kiçik versiyası Tainidir. 26-cı suala baxır. Amma Tainini belə də verə bilirlər ki, ən kiçik kitab, ən kiçik nə isə bir əşyanı təsvir edəndə ən kiçik kimi dərəcədə vermək olar. 27-ci sualda baxırıq. Burada düzgün verilən sözləri nöqtələrin yerinə qoymalıyıq. 27-ci sualda düzgün cümlələri tapmalıyıq burada, söz önlərini düzgün uyğunlaşdırmalıyıq. Son ilk romanı təqdim olundu dekabrın sonu. Burada bir də götürücü bring out, brought out, onda B olursa, avtomatik burada B çıxır. B çıxır, D çıxır, A çıxır, Y çıxır, C variantı qalır. Bir də B. 2-də isə internet has brought great change in the way we get information. Bizim demək, böyük dəyişikliklər gətirdi. Burada nə qoya bilərik? Internet was brought. Onda götürəcək 2-də C-ni, C-də də about. Səbəb oldu. Böyük dəyişikliklərə səbəb oldu internet. Məlumat. Deməli, onda olacaq 2-də C. 3-də isə round, bring him around. Yəni, Paul huşunu itirəndə dostlar onu gətirmək üçün ona soyuq su içirdilər. Faint huşunu itirməkdə. Onun üstünə su çilədilər. Neynəmək üçün? Bring him round isə özünə qaytarmaq üçün. Oldu C variantı 27-də keçdi. 28-ci sualda. 28-ci sualda wrong səhv axtarırıq. Və burada bir doğrudur. Most talented, ən istedadlı şagird. Biri düz variant kimi götürürük. 2-də so beautiful a girl. Bu da doğrudur. Çünki so-dan sonra sifət, sonra konkret, artikl, sonra konkret təksim gəlir. Ona görə 1-2 doğrudur. Bizə səhvlər lazımdır. O da 3-4 D variantıdır. 3-də so-dan sonra sifət zərf gələ bilər. İsim ola bilməz. Ona görə yanlışdır. 4-də də 2 inkar yanaşı işlənə bilməz. Çünki little özü yox dərəcəsində də isə little-nən isn't işlənə bilməz. Not işlənə bilməz. Ona görə 4-də səhvdir. Düzgün variantımız 28-də oldu. D variantı. 29-cu suala baxırıq. 29-da sözünü görürük və remember görürük. Bunlardan sonra biz bir iki gerund işlənir. Birinci tərəfdə uşaqlığından danışılır, keçmişdən danışılır, sözünlə işlənib, of-dan sonra ayıncılı söz gələcəksə CD CD çıxır, qalır digər variantlar. Remember-dən sonra gerund gəlirsə, məstər gəlirsə, yenidə çıxartdıq, qaldı AB variantı. Və burada birinci tərəfdə playing-dir, amma ikinci tərəfdə əgər onun uşaqlığından danışılırsa, keçmişdən danışılır. Bizə bilirik, ING ilə söz işlənəndə keçmişi bildirir, amma to ilə işlənəndə gələcəyə yönəlikdir. Ona görə B-ni çıxardırıq, qalır A variantı. 29-u dedik, 30-cu sualda quoted speech-i interpreted speech-ə çeviririk. Bunu çevirəndə birinci cümlə bildirir, may have ehtimalı bildirir, may bear infinitive icazəni, would like da təklifi bildirir və burada birinci variantlara baxırıq. A variantında could borrowed ola bilməz, borrow ola bilər. B variantında could have Made had ola bilməz, have olmalıdır. B-ni də çıxartdıq. C variantında might eaten you, it ola bilər. C-ni çıxartdıq. D ilə Y qalır. D variantında isə could have borrowed olmalıdır. Ona görə D-ni də çıxardırıq. Qalır Y variantını. Y variantında isə he said he might have eaten olur. Bu formada he said he might eaten too much. He said we could borrow any book we like. Daniel asked Sally if she would like to go out of for a change formasında işlənəcəkdi. Çünki ask-la işlənəndə if-lə işlənir də. Ona görə orada biz if-lə verdik. Said olan cümlədə bəzən biz zəti ixtisar da edə bilərik. Y variantı doğrudur. 31-ci suala baxırıq. Burada mənasına görə düzgün cümləni seçməliyik. Düzgün variantı seçməliyik cümləyə. Burada deyir, Martin qəzaya səbəb olan səhvlə bağlı nə təklif edir?
Mənim deyir bir su kranım vardı. I had a tap. Bir su kranım vardı və tamamilə mən onu bağlaya bilmirdim. Həmişə su axırdı və mən onu davamlı bu cür, yəni saxlayırdım. Çünki mən çox tənbəl idim, lakin bir gecə deyir ayaq üstə yata bilmədim. Krantın səsindən o məni narahat, həqiqətən narahat edirdi. So, beləliklə deyir, mən qərarı aldım onu düzəltməyi gecə yarısı və mən su kranın qaranlıq idi, onu su kranını bağlamağa çalışdım. Heç nə etmədən, yəni onu bağlamağa çalışdım. Amma qaranlıq idi, yuxu, mən yarı yuxulu idim və qazın əvəzinə deyir, suyun əvəzinə daha doğrusu səhvən deyir, qazı bağladım. Beləliklə deyir, kran açanda hər yer su axmağa başladı, çilənməyə başladı. O qədər qışqırdım ki, deyir, evdəkilərin hamısı, eləcə də qonşularımız oyatdım, qonşuları da oyatdım. Bütün suyu təmizləmək üçün çox vaxt apardı və ertəsi gün hamımız yorulmuşduq. İndi burada bu mətnə uyğun bir atalar sözü seçməliyik, uyğun mənasına uyğun bir ifadə seçməliyik. Deyir, pis xəbər tez yayılar, bugünün işini sabaha qoyma, elə bugünün işini sabaha qoyma, B variantı uyğundur. Çünki deyir, suyu təmizləmək çox vaxt apardı və bunu çox bütün növbəti gün çox yorğun idi də. Yəni vaxtında eləmədiyim bir şeyə görə çox əziyyət çəkdim. B variantı düzgündür. Burada götürdük B variantını. 32-ci suala baxırıq. Would rather yesterday. Birinci buna baxırıq. Yesterday bir addım geriyə atanda would rather-ni işlədəndə bunu modda da öyrənmişik. Bir addım geriyə atanda keçmiş bitmişə düşür. Ona görə daha doğrusu bitmişə düşür. Bir addım geriyə. Bu da olacaq. Would rather not having gone to the party. Bir də götürürük. Deməli A-nı. Daha doğrusu 2-də götürürük A-nı. 2-də olacaq A. Əvvəlcə işarədə 2-də A. Sonra digər variantlara baxırıq. Sonra would rather-dən sonra əgər mübtəda gəlirsə, sonra keçmiş sadə zaman gəlir. O da B variantıdır. Bir də olur B. Deməli 1B, 2A, 3-də də it is desirable. Bu da subject modda da öyrənmişik ki, it is plus sifət, plus mübtəda, plus B infinitiv, o da C variantı eləyir. Deməli düzgün variantımız oldu 32-də C variantı. 33-cü suala baxırıq. Düzgün mübtəda xəbər uzlaşmasına baxırıq 33-də. Burada bir də not for friends, not her friends cümlənin əlavəsidir. Burada it was Helen-ə görə xəbər olmalıdır. Ona görə have you has olmalı idi. Sonra more than once person-də xəbər təkdə olmalıdır. Doğrudur, xəbər təkdə verilib. More than one of the students-də xəbər təkdə olmalıdır. Yanlışdır bu. Either-də həmişə either orada nəqli cümlədə işlənəndə sonuncu isimə görə xəbər təyin olunur. Amma sual cümləsində isə either-ə görə xəbərə yaxın olan Aizara görə biz xəbəri təyin edirik. Əgər bu isim təkdədirsə, xəbər təkdə, cəmdədirsə, xəbər tək cəm olur. Ona görə R placer görə R işlənib doğrudur. Deməli, düzgün variantımız oldu B variantı. 2, 4, 33-də elədi B variantı. 34-cü suala baxırıq. 34-cü sualda mən bir də deal on, deməli burada deal with-dir, to be in charge of-dır. Sonra 3-də concentrate on-la işlənəcək. Sonra different-də from-la işlənəcək. Düzgün variant kimi deməli götürəcək 34-də C variantını. Sonra 35-ci suala baxırıq. 35-ci sualda düzgün budaq cümləsini axtarırıq. Deməli burada so that götürəndə hava elə qəşəng idi. Deməli burada götürəcəyik 35-də D variantını. Baxaq bir də götürəcəyik deməli D-ni. Çünki so that nəticə budaq cümləsidir. Bir də hava elə qəşəng idi ki, biz çimərliyə getdik.
Nəticə budur cümləsidir. 2-də məndir. Hə, burada söz yaddan sonra modal işlənib. Deməli, bu məqsədi bildirir. 2 olacaq purpose. C. 1 olur D. Sonra 3-də by the time varsa zaman zərfidir. Deməli, time-dir. 3-də oldu A. 4-də siz ad gününüz, sizin ad gününüzdən bəri ad gününüzə görə. Hə. Burada olacaq 4-də B variantı. Sizin ad gününüzə görə mən sizin dostlarınıza ad gününüzə görə. Mən sizə sizin dostlarınızına gedəcəm. Burada da səbəb budaq cümləsidir. Əgər sən görə mənasını verirsə səbəb kimi, bəri mənasını versə zaman budaq cümləsi kimi götürürük. 36-cı suala baxırıq. 36-cı sualda düzgün variantı tapırıq burada düzgün sual cümləsini. Əgər who-dan xəbərə qədər olan hissədə əgər mübtəda yoxdursa, deməli who cümlənin elə mübtədasıdır. Bir doğrudur. 2-də də how many students-sə bu da doğrudur. 2-də doğrudur. Burada how many sual sözünün içərisində əgər isim varsa, deməli, bu ilə cümlə mübtədası işlənəcək və cümlə məhsul dövdədir. Have been invited to. 2-də doğrudur. 3-də how much bread? Burada yenə sual sözünün içində də bread və cümlə mübtədası kimi götürülür. 3-də doğrudur. 1-2-3 doğrudur. 4-də section statistics on poverty də R sectionundan sonra işlənməli idi. R statistics on poverty olmalı idi. Ona görə səhvdə bu. Burada olmalı idi R. 5-də də kinoya kim kimə siz gedəcəksiniz, yox, kimlə gedəcəksiniz, ya with whom olmalı idi, ya with whom, ya da who with olmalı idi cümlənin sonunda. Ona görə düzgün variant kimi götürüb 1-2-3-ü. 37-ci sualda səhvi tapırıq burada. Wrongly right-dır. Bunlar mübtədadan sonra işlənir. Ona görə 4 doğrudur kimi götürürük burada. Sonra he answered rightly ola bilməz. He rightly answered olardı. Ona görə 3 səhv deyil. 2-də Ted wrongly answered doğrudur. Çünki dedik, mübtədadan sonra işlənir wrongly sözü. Bir səhvdir, çünki burada wrongly həm cümlənin sonunda işlənir, mübtədadan sonra işlənir, həm də answer-dən sonra to işlənir bilirsiniz. Çünki answer sözü fiil kimi işlənir, sözünə siz isim kimi işlənirsə, özündən sonra to qəbul edir. Deməli, səhv variantımız oldu 1-dən 3, 37-də Y variantı. 38-ci suala baxırıq burada. Deyiz sözü cəmdədir və burada 1945-i deyirsə keçmişdən danışılır. Deməli, burada so çıxır, sa çıxır, zə çıxır, zi çıxır. C variantı doğrudur. Burada da each girl have to stay, should have to stay. Hə, burada da girl təkdə olduğuna görə each götürürük. Düzgün variantımız olur. C variantı. 39-cu suala baxırıq. Burada düzgün reduce eləməli cümləni. Və reduce edirik isə burada, deməli 39-da birinci cümlədə Helen told me that she could finish her homework deyir. Burada əgər biz şeyini ixtisar eləsək, bu cümlə belə olardı. Helen told me to finish. Onda da cümlə biraz məntiqsiz olardı. Çünki şeyini atsa me to finish olur. Onda mən finish edirəm, yəni mən qurtaran mənəm, Helen. Amma qurtarır. Ona görə bir səhvdir. Reduce ola bilməz. 2-də my mother told us that we would help them. Mənim anam bizə dedi ki, biz onlara kömək edirik. Burada biz we-ni atsıq. 2-də. Deməli, atsıq. Burada anam bizə dedi. Onda 2-də götürəcək. We-ni atsaq would help olar. My mother told us to help them kimi. Deməli, 2 doğrudur. 2 doğrudur. Çünki burada biz ilə, bizim üzərimizə düşür. Ona görə biz atanda yenə də biz ortalıqdan sonra astırır. Ona görə 2 doğrudur. Sonra 3-də we talk about how we
should solve the problem. İki dənə mübtəda eynidir. Ona görə biz mübtədanın birini atırıq burada. We talk about how to solve the problem. Biz danışırıq və həll edən də bizi. Deməli, bunu reduce eləyə bilərik. Dörddə isə we talk about they should solve the problem. Burada they atsaq, they should solve. Burada they atsaq, onda ixtisar olmaz. Solve, çünki they-yə aiddir. Ona görə bu da yanlışdır. 39-a düzgün variant kimi götürəcəyik Y variantını. Reduce oluna bilməyən 1-lə 4 oldu. Bizə burada səhv istəyir. 40-cı suala baxırıq. 40-cı sualda deməli düzgün inversiya olmuş cümləni soruşur bizdən. Və burada düzgün inversiya olunmuş cümləni axtarırıq hansılardır. Deməli, bir də 40-cı suala baxırıq burada. Deməli, 40-cı sualda bir də inversiya olunan cümləni axtarırıq burada. So much did he-yə qədər, hər şey doğru gedir. Sadəcə burada love diyor, love olmalı idi. Ona görə çıxartdıq. So much loved he is a tears road. So much loved. İkidə də səhvdir. Çünki burada he bizim, yəni əgər mübtəda əvəzi ilə ifadə olunarsa, əgər mübtəda əvəzi ilə ifadə olunarsa, bu səhvdir, fail olan cümlədir. Ona görə ikini çıxardırıq. Əslində, bu olmalı idi. Did he love olmalı idi. Ona görə iki səhvdir. Üçdə, so much did he love. Bura qədər doğru gedir. Sadəcə, burada did a tears verilib. Bu səhvdir. Bu da o cümlədə inversiya olmaz. If only bu da if-li olan cümlələrdə bu da o cümlədə inversiya gedə bilər. So must it he love? Bu isə yenə doğrudur. Zətə qədər. Amma zətdən o tərəf isə yanlışdır. Çünki burada z tears rol olmalı idi. Rolled. Ona görə bu hissədə səhvdir. Deməli, bütün cavablar yanlışdır. Ona görə none of them C variantını götürürük. Əgər sınağı bəyəndinizsə, zəhmət olmasa abunə olub like atmağı unutmayın.